Bismillahirrahmanirrahim. Mehriban və bağışlayan Allahın adı ilə. Salam əziz və dəyərli televiziya tamaşaçıları, axşamınız xeyirli olsun. Vilayət TV izləyicilərinin izləyicilərimizə salamlarımızı göndəririk. Bugün Mərifət Çeşməsi verilişinə Azər Quliyevin təqdimatında baxırsınız. Verilişimizin mövzusu çox əhəmiyyətli, çox gözəl mövzulardan biridir. Sirlərin prinsipial əhəmiyyəti haqqındadır. Və biz bu mövzu ilə bağlı əziz ustadlardan birini verilişimizə dəvət etmişik. İlahiyyət üzrə fəlsəfə elmləri doktoru Hacı Tofiq Əsədov bizim bugünkü qonağımızdır. Sirlər barəsində söhbət açacağıq. Dünya, varlıq aləmi özü bir sirdir. Hələ də alimlər bu varlıq aləminin sirlərini kəşf edə bilməmişlər. Amma biz bugünkü mövzumuzda hansı sirlərdən söhbət edəcəyik? Sir saxlamaq özü bir növ insani səciyyələrdən, əxlaqi fəzilətlərdən biridir. Elə mütəal Allahın da ən böyük sifətlərindən biri sir saxlamaqdır. Çünki sir özü bir növ əmanətdir. Əmanətə xəyanət olmaz. Və əzizlərdən xahişimiz budur ki, həmişə olduğu kimi bugün də bizi izləməyə davam etsinlər. Bildiyiniz kimi verilişimiz hal-hazırda canlı olaraq yayındadır. YouTube-da, Facebook-da bizi canlı izləyə bilərsiniz və suallarınızı, tənqidlərinizi, fikirlərinizi bizə ünvanlaya bilərsiniz. Ustad, axşamınız xeyir olsun. Çox xoş gəlmişsiniz verilişimizə. Necəsiniz? Hər vaxtınız xeyir olsun. Əziz Azər müəllim, xoş günlərinizə gələk. Təşəkkür edirəm mən də canlı verilişə bizi dəvət etdiyiniz üçün və buradan fürsəti qənimət sahib bütün əzizlərə hər hansısa bir istər sosial platformlardan, istər televizorla, internet yolu ilə bizi izləyirsiniz. Mən də öz salamlarımı sizə çatdırıram, xoş gördük deyirəm hər birinizə və xoş ovqatlar diləyirəm qulluğunuzdayım. Bəli. Ustad, verilişin əvvəlində də qeyd etdik. Çox gözəl bir mövzunu istəyirik bugünkü verilişdə müzakirə edək. Elə bir mövzu ki, əxlaqi fəzilətlərə qayıdır, insanlığa qayıdır, insanın keyfiyyətlərə qayıdır. Və Həzrət Əleyhisselam çox gözəl bir hədisdə buyurur ki, Əl-Həzər, Əl-Həzər, Fəvəllahi ləqəd sətər, hətta ki, ənnəhu qəd qəfər. Allahdan qorxun, Allahdan qorxun. Allah sizin bütün günahlarınızı örtüb, sanki elə bir sizi bağışlayıb. Çünki bir növ baxanda insanı yaradan Xaliqdir. Xaliq insanların bütün hallarını bilir, bütün hərəkətlərini bilir. Biz elə yaxşı olar ki, sir saxlamağı mütəal Allahdan öyrənək. Buyurun, söz sizdədir. Sirin əhəmiyyəti barəsində bizə bir az danışın. Bismillahirrahmanirrahim. Azər müəllim, elə sizin çıxışınızın davamını istəyirəm gedəm. Buyurdunuz ki, sir saxlamağı Allah Taaladan öyrənək. İmam Rıza əleyhissalamdan bir hədis var. Buyurur, mömində üç xüsusiyyət olmalıdır. O xüsusiyyətin birin Allahdan almalıdır, birin Peyğəmbərdən və birin imamdan, Allahın vəlisindən. Qoy, Peyğəmbərdən aldığın deyim, sonra imamdan aldığın, gələcəm Allahdan. Peyğəmbərdən nəyi mömin öyrənməlidir? Buyurur, müdara eləmək, yəni başqalarını yola vermək. Keçinmək. Yəni, yola vermək bu mənada, yəni keçinmək də. Yəni, mülayimlikdən bəzi şeylərin üzərindən keçmək ilə hər şeyi böyütməmək, hər şeyin üzərində qalmamaq, qarışqadan fil düzətməmək. Bəli. Keçinməyi bacarmaq. Peyğəmbərin bu xüsusiyyəti var idi. Ətrafındakı səhabələrlə, dostları ilə, ailə mühitində, hətta bəzən düşmənliyi ilə keçinirdi ki, imkan daxilində bu sülh şəraiti qalsın. İmamdan ki, gərək mümin bir xüsusiyyəti öyrənə, səbirdir. Səbir eləmək problemlərdə, çətinliklərdə. Amma bizim verilişimiz sirdəndir. Əziz imamımız, İmam Rıza əleyhissalam, möminin xüsusiyyətini buyuranda ki, üç xüsusiyyət mömində olmalıdır. Birini Allahdan öyrənməlidir, birini Peyğəmbərdən, birini imamdan. Peyğəmbərdən imamı dedik, Peyğəmbərdən mülayim olmağı, keçinməyi öyrənməlidir, imamdan səbr etməyi. Allahdan nəyi öyrənməlidir? Buyurur, fəəmmə sünnətu min Rəbbi. Amma o şey ki, mömin öz Rəbbindən öyrənməlidir, öz Allahından almalıdır, öyrənməlidir. Fəketmanu sirri, sir saxlamaqdır o, sirri öz ürəyində qoruyub saxlamaq. İnsan sir saxlayan olar, istər öz sirrin, istər başqasının sirrin. Ümumiyyətlə,
Azər müəllim, həqiqətən çıxışınızda bir cümlədə işlətdiniz. Kainatda bəzi məsələlərin sirr olaraq qalmasını istəyib Allah. Bəzi məsələlər bizim üçün aydındır, amma bir çox məsələlər də bizim üçün aydın deyil. Kainatın özündə bir sirlər var, bir qeyb aləminin özündə nə qədər desən sirr var. Hətta Qur'an-ı Kerimin özündə biz huruf-i müqəddə deyilir də, ayələrin, bəzi surələrin əvvəlində var. Məsələn, huruf-i müqəddə nədir? Bəzi, məsələn, Bəqara surəsində ya bir sıra surələrdə var. Əlif, lam, mim, əlif, lam, ra, məsələn, kaha, ya, ayn, sad. Bu hərflərdir. Müqəddə. İndi huruf-i müqəddə deyirlər buna. Bəziləri bunun mənasında deyirlər, huruf-i müqəddə nə üçündür? Deyirlər, huruf-i müqəddə Allah Taala istəyir desin ki, bu Quran için, bu əzəmətdə Qurandır. Heç biriz onun kimi bir kiçik surə belə gətirə bilmirsiniz, 10 ayə belə gətirə bilmirsiniz. Mən elə bunu, bu əzəmətdə Quranı, bu hərflərdən, əlif, lam, mim, ra, bu hərflərdən, düzeltmişəm bu əzəmətdə bir kitabı ki elm dünyasını, ədəbiyyat dünyasını, mərifət dünyasını, fəlsəfə, irfan dünyasını heyrətdə qoyub. Amma bəzilər deyir ki, bu huruf-u müqəddə əslində, bəli, bu bir fəlsəfəsi ola bilər. Huruf-u müqəddə bir sirdir. Allah və Rəsulun arasında, onun elçisinin arasında, Peyğəmbərin arasında. Allah və Peyğəmbərin arasında bir sirdir və bu sir olaraq qaldı. İstəyirəm, nəyəm, baxın, görürsün, bir çox şeylər bizə ola bilər, deyilmir, deyilməyi, bilməyəcək. Çünki hər şey gələk insan bilməyə. Yəni, lazım da deyil hər şey insan bilə. Hətta, məsələn, qiyamətin nə vaxt baş verəcəyini məyər biz bilirik, yox. Peyğəmbər də, heç bəlkə Allah ona da deməmişdi. Yəni, bəzi şeylər deyilmir. Allah onu heç ən əziz rəsuluna belə demir. Ya bəzən sadəcə rəsuluna və onun ailəsinə, əhli beytinə Allah bildirib. Bu, bəzi sirlər bu şəkildə qalır. Ya insanın özünün ölümü, Allah bunu insan özündən belə gizlədir. Yəni, mən sabah öləcəm, 10 il sonra öləcəm, bilmirəm. Yəni, ola bilər mən deyəm, mənim haqqımdır. Mən bilmək istəyirəm nə vaxt öləcəm, yox, Allah bunu bizim heç birimizə bildirməyib. Yəni, görürsünüz, nə qədər mənalar var bəzi sirlərdə, nə qədər prinsipial əhəmiyyəti var. Çünki biz bəzi şeyləri ola bilər yaşayışımızda mənfi təsir qoya. Biz onu bilməməliyik. Yəni, sirrin əsas məğzi fəlsəfəsi elə onun gizli qalmasındadır. İndi gələk öz həyatımızda, ictimai, sosial həyatımızdakı sirlərə. Azər müəllim, ümumiyyətlə, sir elə bir şeydir. İmam Əli Əleyhisselamdan bir hədis var, buyurur, Əl-kitmanu, Əl-kitmanu tərəfun minəs-səadə. Gizliliyi xoşbəxtlikdən bir hissədir, bir parçadır. Gizliliyi, Əl-kitman, sir, gizli qalmaq, məxfi qalmaq, ya bir şeyin məxfi olması, gizli olması xoşbəxtlikdən bir parçadır. O qədər dərin mənası var bu hədisin. O qədər dərin mənası var. Ola bilər mənim öz sirrim. Ola bilər mənim özümün ümumiyyətlə hər yerdə özümü göstərməməyim, özümü bəzən məxfi tutmağım, özümü bəzən gizli saxlamağım. Lazım deyil, hər yerdə görsənəm, hər yerdə aşkar olam, hər yerdə bilinəm. Valiqetman, bəzən gizlilik, bəzən ağzımı tutmaq, danışmamaq, bəzən özümü bir yerlərdə gizlətmək, yəni hər yerdə görünməmək. Hər halda geniş mənadır valiqetman. Buyurur, özü xoşbəxtlikdən bir parçadır. O şöhrət var, şöhrət. Yəni, hər şeyin açılıb tökülməsi. Məsələn, bəzilər deyilər, qoy bilinsin, qoy hər şeyi açaq deyə. Yox, bəzən lazım deyil. Bəli, sən iş yerində gərək, işin gərək şəffaf ola. Hər kimlənsə bir şərikisənsə, bəli, şəffaf rəftar eləməlisən. Ya sən bir yerdə bir məsuliyyətin varsa, işində bir aydınlıq olmalıdır, insanlar bilməlidir nə iş görürsən. Amma bir də var sən özəl həyatın, şəxsi həyatın.
İcazə veririz, biraz şəxsiyyatı sirr olaraq qalsın. Lazım deyil, hər şey açıb tökəsin. Və bu, özü iman buyurur, xoşbəxtlikdən bir hissədir. Yəni, hər şey sən, hər kəsin sənin həyatına məlumatı olmadığı üçün sən biraz daha yəni, öz həyatı rahat yaşaya bilirsən. Açılıb töküləndə, bir de sən öz istiraba girəcəksən, pərişanlığı yaşayacaqsan. Bəli. Hətta mən deyərdim, ustad, insan həyatında həm insanın müsbət işləri olur, özünə aid olan işləri, həm mənfi işləri olur. Bu hədisə əsasən mütləq gəlib səhv eləmirəsən. İnsan yəni, hətta o müsbət işlərin də başqalarına deməsin. Çünki mümkündür başqalarında yersiz təvəqqə yaransın, yəni, həsəd olsun, paxıl olsun və həmçinin pis işlərin də başqalarına deməsin. Azər müəllim, deməli, müsbət məsələlərdə bizim, məsələn, sənin müəyyən qədər imkanların var. Sən bunu açıb tökürsən, deyirsən, burada neçə bir problemli məsələ yarana bilər. Sənin uğurumu insanlar bildiyi zaman ola bilər. İnsan deyir, mən uğurumu deyirəm, xoşbəxtliyimi deyirəm, mən özümü yaxşı hiss edirəm də, bunu deyəndə yaxşı hiss edirəm. Çünki insanlar var, deyir, uğurlarımı deyəndə, insanlarla bölüşəndə, özümü daha xoşbəxt hiss edirəm. Ola bilər, mümkündür. Bəli, insan paylaşanda özün yaxşı hiss edir. Amma burada bir neçə dənə incə nüans var, ona diqqət eləmək lazımdır. Sən bunu etdiyin zaman, ola da bilər sənə qarşı qısqanclıqlar yaransın. Bəli. Sən deyilən yaransın da, qısqan, kimsə problemi var mənə qısqanır, qısqanmasın. Sözün də düzdür. Amma məsələ budur ki, bu qısqanclıq bəzən paxıllıqlara və həsadətə səbəb olur. Və həsadətdən də sənə zərərlər gələ bilər. Sən bunun fərqində deyilsən. Yəni, sən insanları qıcıqlandırırsan. Ay, mənim belə varımdır, elə varımdır, belə uğur qazandım, elə uğur qazandım. Bəlkə də elə doğrudan da məqsədün kiməsə, o bir loru dildə deyə, yanmışlıq vermək deyilir, kimisə incitmək deyil. İstəyirsən, sevinci paylaşasan, amma fərqində deyilsən. Sən bu işi etdiyin zaman... Ola bilər, sənə qarşı yaranan o alovlu paxıllıq insandır da, insanda yarana bilir. Bir yerdən gələr, səndən yəni bir cür onun ufunu çıxardarlar, incidərlər səni, sən o yüksəkliyi və görə. Ehtiyatlı ol, özün üçün deyirik. Yəni, sırf bunu özün üçün deyirik ki, bəzi uğurları deyir, bəzi fəaliyyətləri deyir, amma hər şeyi də deyir. Məxsusən maddi məsələlərdə. Mənəvi uğurları ola bilər deyəsən, amma maddi məsələlərdə daha çox ehtiyatlı olasan. Çünki insanlar maddi məsələni ham istəyir. Ola bilər sənin şəxsi uğurları, məsələn, sən idmançısan, kimsə idmançı deyir, sənin uğurun onun üçün o qədər də, məsələn, qısqanclığa səbəb olmaz, bəlkə də deyər, çox da yaxşı. Ya sən təhsil sahəsində uğurun var, İnsanların çoxu o sahədə yoxdur, uğurun ola bilər, onlara maraqlı gəlsin, hətta sənə stimul versinlər. Amma maddi məsələ hamının arzusudur deyə, ola bilər sənə oradan zərbə gələr. Ehtiyatlı ol, hətta müsbətlərdə də. Mənfilərdə ki, ümumiyyətlə sən sirri açırsan, mənfi sirri, istəyir 10 nəfərin içində açdı, istəyir ən yaxın bir nəfər vədir. Ən yaxın bir nəfər, indi sənə ən yaxındır. Sənə heç kim özündən daha yaxın ömür boyu olmayacaq. Amma o yanındakı adam belə deyil. Ola bilər bir gün aruz deyə. Onda nə olacaq? Sən qorxulu bir sirri ona dedin. Hətta onun da bir dənə sirri sənin yanında olsa, belə bir hədislərimiz də var ki, sirri deməyə çalış, onun da bir sirri sənin yanında olsun. Sən, önəmli deyil. Mən hətta deyərdim ki, heç kimi sirrisim yanında olmazsan. Bilməm, o buyurdu, o hədis elə var, mən görməmişəm. Amma hər halda məsələ psixoloji yanaşsaq, bizim bir dənə səhvlərimizdən biri budur ki, qarşı tərəf deyir, mənim bir dənə sözüm var, bilmirəm sənə deyim ya yox. Biz o dəqiqə deyirik ki, de, heç kimə deməyəcəm, narahat olma, de. Qarşı tərəf ola bilər, birdən peşman da olur, deyir, yox, vaz keçdim, deyir, yox, niyə ki, de. Ay, bala, icazə ver, qoy deməsin də, deyəcək, bir dənə sənin üçün ağır yük olacaq. İndi gəl, indi onu saxla, bəlkə cinayət eləyib, istəyir, onu desin sənə. Ondan olacaq, sən onu saxlaya bilsin. Yəni, özü bir cinayəti istəyirsən saxlayasan. Demə, desin, sənə sir verib, onu olacaq. Ya
elə bir məsələ deyib ki, sənin başqa bir dostundan aidiyyət var. Sabah söhbət açsa o deyər ki, mənə niyə demədin, o işin mənə də aidiyyəti var idi. Yəni, çox məsələlər gecə qabarıq olur. Sənin bu bilməyin özü bir problem olur. Niyə bilirsən, niyə bəzən özü atırsınız bu məsələnin ortasına ki, mənə də istəyirəm, biləm. Əksinə, mən deyərdim, hətta bir istəyəndə istədirsən, bir sirrim var, qalmışam sənə deyilməyə, o deyilən sirrisə deyilmə. Bəziləri hətta elə bir zövq alır bu sirri fahiş eləmədi. İndi biz hal-hazır ki, dünyamızda görürük sosial şəbəkələrdə, o bunun sirrini fahiş eləyir, bu onu bir abur eləyir, aburun aparır, heysiyyətin, şəxsiyyətin aparır və bundan bəzi insanlar zövq alır. Ləzzət alır, bu xəstəlik deyə bilmirəm. Bəli, bəli, əfsuslar olsun ki, insanlar bəzən sirri yayır neçə səbəbə görə. Bir səbəbi ki, siz buyurdunuz, insanlar sirri yayır ki, ondan bir həzz alır, bir zövq alır. Çünki bir diqqətləri üzərinə çəkir. Ay cəmaat, mən bir şey bilirəm. Sizin heç biriniz bilmirsiniz, gəliniz oturuz, danışım. Diqqətləri özünə çəkir və o diqqəti özünə çəkməkdən bir zövq alır. Halbuki bilmir ki, sən ki, büyünlər kimisə sirrini açırsanıza, bir, başqalarının yanında gözdən düşəcəksən, deyəcəklər, bu adam ümumiyyətlə söz saxlayan adam deyil, güvənilir adam deyil, bu adam ancaq şantaj dalıncadır və həmin adam ki, sən onun sirrini açmışsan, o da bekar qalmayacaq, o da səndən düşmənçiliyə qalxacaq, o da səndən intiqam almağa qalxacaq. Bir də sən əlavə bunu bilirsən, günah eləyirsən. Kimisə sirrini açsan, günah eləyirsən. Böyük günahlardan biridir. Kimisə gizlin sirrini açmaq. İçində həm qeybət var, həm xalqın abrını aparmaq var. Biraz ilahi xüsusiyyətə sahib olaq. Allah Taala səttar əl-uyubdur. Allah Taala o qədər bizim eyblərimiz varkən görün hansını açır. Özümüz bilirik, bir anlıq düşünək, bir anlıq yada salaq. Nə qədər səhvimiz var. Fəlişin əvvəlində də oxudum. Ələsən, bunu ki, elə bilirsən ki, bağışlayıb sən, o qədər sənin günahların üstündən örtüb. Bəli, bəli, bəli. Yəni, özümüzə də unutturub. Özümüzə də unutturub. Halbuki, bir yadımıza sağ-sağ görək, o qədər səhvlər, o qədər sirlərimiz var ki, bəzən ən yaxınımız belə bilsə, bizdən uzaq qalar. Bilsə ki, bizim belə bir sirrimiz var, içimizdə belə bir yanlışımız var, özümüz onu özümüzə belə bəzən deyə bilmirik. Diqqətli olaq, abırları qorumağı bacaraq, heysiyyətləri qorumağı bacaraq. Buyurduz Azər müəllim, nəyə görə biz bəzən insan başqasının sirrini yayır, dağıdır, həzz alır, zövq alır. Məxsusən, indi o lağlağı motivinə çevriləndə də bir az da ondan ola bilər zövq alsın. Kimisə eybin deyir, hamı deyir, aa, doğrudan bu belə imiş, ha-ha, hi-hi, iki nəfər altından gülmək atır, üç nəfər, nə bilim, təəccüblü işarə atır yanında bir dənə gülmək. Məsələn, o elə bir zövq aramda bilmir ki, sənin bu işin başqasını öldürməkdir, məhv eləməkdir. Sən kimisə nabud edirsən, iki dənə gülüş üçün, iki dənə, nə bilim, diqqət üçün bu özü çox böyük bir dənə ayıb bir şeylərdən biridir. Bir də Azər müəllim, bəzən insan sirri, başqasının sirrini açır, yayılmasında kömək eləyir ona görə ki, İstəyir desin ki, baxın, görürsünüz, hamının eybləri var, gizli-gizli. Sabah birdən mənim də eybim çıxsa, bilin, tək mənim deyil. Bax, görürsən, filan kəsin də eybi var, bəhmən kəsin də böyük bir dənə gizli sir var. Sanki sabahımı güvənilir altında tutmağa çalışıram. Sabah mənim birdən eybim çıxsa, mənim yanlışım çıxsa, bax, filan kəs, o mənim həmkarım, o mənim əməkdaşım, o filan qonşum, bax, onların bu boydana sirrləri var, ay cəmat, mənim də var da. İndi onun növbəsi sabah da məndə ola bilər çıxsa. Halbuki fərqində deyilik, bugün başqasının sirrinin yayılmasının qabağını alsuq, qorusuq, sabah bizim də sirrimizin yayılmasının qabağı alınar. Yəni, insanlarda bu mədəniyyət formalaşar bir-birimizin gizli olanımızı, saxlayaq, bir-birimizə aid olan özəlimizi qoruyaq. Hər kəsin içində bir özəli var, bir sirri var. Onu qoruyub saxlamaq lazımdır. İmam Sadiq əleyhissalamdan gözəl bir hədis var. Buyurur, İfşaus sirri suqutun. Sirri yayma, ifşa eləmək uçurumdur.
bu həm cəmiyyət üçün bir uçurumdur. Yəni belə bir mədəniyyət, məsələn, dırnaq arası mədəniyyətdə mədəniyyətsizlik baş verərsə, hamı-hamının sirrin yayarsa, bu uçurumdur. Bəşər hara gedər, insanlar hara gedər. İnsanlar o sirri qoruduqları üçün dəyər kəsb edirlər. Təsəvvür edin, belə bir şəhər təsəvvür eləyək ki, o şəhərdə heç kim, heç kimi sirrin yaymır. Hamı-hamının sirrin qoruyur. Göz nə qədər mədəni şəhərə çevirlər ora, nə qədər ali cənab, nə qədər mərifətli insanları şəhərinə çevirlər. Ustad, yadıma gəlir, biz ötən verilişlərdə də bu barədə, əlbəttə bizim mövzumuz ayrı idi, qısaca olsa biraz toxunduq bu mövzuya ki, hədislərdə deyir, insan kamil şəkildə heç kəsə güvənməsin, heç kəsə inanmasın. Hətta insanlar var ki, bəli 30 il, 40 ildə bir-birinlə dost olublar, amma bir anda aralarında bir soyuqluq yaranıb, sirlər faş olub, abur hesiyyət gedib və bəzi insanlar da var ki, həyatımızda elə bir mərhələ, birinci dərəcədə üzümüzə elə gülərkən, təbəssüm edərkən biz içimizdə hər nə varsa onları açıb söylüyürük. Biraz diqqət etməli belə məsələlərə. Çox diqqət elə. Yəni İnsan əgər bu günləri sirrin deyirsə, artıq o sirr onun deyil. Gərək düşsün həmin adamın davamlı dalınca, ona yaxşılıq eləsin, onu qoruma altına alsın ki, sabah birdən mənim sirrimi deməsin. Amma nə qədər o sirr mənim sinəmdə idi, məndə idi də, məndə idi. Həzrət Əleyhisselam buyurur, sədrul aqili sənduqu sirri. Ağıllı adamın sinəsi onun sirr sandığıdır. Ağıllı adam sirrin öz sinəsində, qəlbində, ürəyində, könlündə tutub saxlayar. Çox gözəl. Yaymaz onu. Deyirlər, sirrivi dostluğa demə, dostluğun da dostu var. Dostluğun da dostu var. Bəs anayı necə? Anaya sirri demək olar mı? Heç kimə sirrimizi deməyə. İndi ana mövzusunu indi gələrəm. Azər müəllim, amma söz buradadır ki, sənə kimsə sirrin deyibsə, sənə, sən gərək saxlayasan. Ey insan, hər kəsə aiddir, sizə kimsə sirr deyibsə, ömrünüzün sonuna qədər lütfən onu qoruyun, saxlayın, alicənab insan olun, şəxsiyyətli insan olun, sirri yaymaq şəxsiyyətli insanların xarakterinə ziddir, sirri qoruyun, saxlayın. İndi ana mövzusuna gələk, ata mövzusuna gələk, bəli, ana ata çox müqəddəs varlıqlardır, çox dəyərli varlıqlardır. Bəzi məsələlər ana-ataya qarşı sirr deyil. Ola bilər, mən bunu sizə desəm, sirrimi açmış olaram. Amma anama desəm, atama desəm, o sirr açmaq deyil, məxsusən gənclər. Çünki ana-ata onu bilər və sənin sabah başına gələn hər hansısa bir problemin qabağın öncədən almış olar. Yəni, ata-ana fərq eləyir məsələdə, amma orada izahını verəcəm. Amma sən deyirsən, dostum, dostun, sabah həmişə sənə dostun deyil. Amma ana-ata ömrün sonunacaq sən ana-atondur. Yəni, müqayisə düzgün müqayisə deyil. Dost ola bilər, büyün dostu, amma sabah ola bilər, dost deyil. Qardaş-bacı da, bəli, ömrün sonuna qədər sənin qardaşın, sənin bacındır. Amma heç vaxt ana-ata olmaz. Amma ana-ataya da gəldiyimiz zaman bəzi məsələlər var ki, həddindən artıq özəl olur. Orada əgər ana-ataya demək sənə bir fayda qatacaqsa, yəni ana-ata sənə dəstək olacaqsa o məsələdə, kömək olacaqsa, yanında olacaqsa, fəsadın qabağını öncədən almış olacaqlarsa, de. Ana-ata, məxsusən gənc süzsə, yeni yetmək süzsə, ana-ataya mütləq deyiz, bilsinlər. Amma yox, bir yaşa gəlmişsiniz, yəni artıq özü üçün bir nəsli nümayəndəsiniz. Məsələn, elə bir 25 yaşınız var, 30 yaşınız var. Lazım deyil orada hər sirri də, yəni ana-ataya deyəsən. Bəzi sirrlər ana-ata üçün ağırlıq eləyər, əziyyət çəkərlər, ruhən əziyyət çəkmiş olarlar. Onlar da bilə heç başqasına deməyərlər, amma özləri əziyyət çəkərlər. Ya bəzən sirriz yaxşı olar, özlərini saxlaya bilməzlər, o biri övladlarına deyərlər, sabah problem çıxar. Diqqətli oluruz da, yəni bir yaş məsələsi var burada, gənc, yeni yetmə, bəli, ana-ataya desin öz, çox özəl sirrlərin, eybi yox. Çünki ana-ata ancaq qoruyucudurlar, qoruyucu mələklərdirlər. Amma dostlara qarşı lazım deyil hər sirr deyilə. Bəzi sirrlər, bəli, böyük sirrlər deyil, onları demək olar.
Yəni o sirlər ki mən bu qeyd edim də, o sir açılsa sən abrun getməzsən, bir abr olmazsan, sən yəni hörmətdən düşməzsən, amma istəmirdin bilətlər kimsə. Eybi onu dostluğa dedi, da adam da o hətta dostluq eləyir də bir-birinə. Çünki insanlar ona görə deyirəm, hər zaman dost seçəndə çox diqqətli olun. İnsan özünü saxlaya bilmir də. İstər istəməz insan ən yaxın dostuna ən yaxın bir sirrini demək istəyir. Paylaşmaq istəyir, rahatlamaq istəyir. Biz düzdür dedik, hər sirri demir. Amma bəzi sirrləri adam demək istəyir də. Onun üçün seçdiyi dost çox önəmlidir. Hər dostu, hər kəsi özə dost eləmiyoruz, ya hər dostu özə sirdaş eləmiyoruz. Bəzi dostluqlar, məsələn, gəzib dolanmaq üçündür, ünsiyyət üçündür, sirdaş olmaq üçün deyil. Burada bu da elə bilən bir önəmli məqamlardandır ki, gərək riayət oluna. Ümumiyyətlə, Azər müəllim, sir saxlama mövzusu çox geniş bir mövzudur. Mən gələk bunu bölsəm məntiqi cəhətdən, mən deyərdim ki, mənim bir özümün sirrim var, şəxsi sirrim özümündür. Bir də məsələn, siz ki, mənim bir dostumsuz, sizin mənim yanımda bir sirriniz var. Hər iki halda sirlər bəzən müsbət olur, bəzən mənfi olur. Müsbət, yəni, yaxşı bir şeydir, amma sirr olaraq gələk qalsın. Görürsən, bəzən insanlar bir şey qazananda falan pul qazanırlar böyük miqdarda, amma deyirək, heç kim bilməsin, heç kim bilməsin. Pis bir şey deyil ki, sadəcə istəyirlər, heç kim bilməsin, bir sirr olaraq qalsın. Bəzən yəni yaxşı sirrlərdir, amma yenə də sirrdir. Bəzən pis bir şeylərdir ki, yəni abır söhbət var, heysiyyət var, insanlar deyir ki, bu gələk bilinməyə. Bunların hamısı sirr dünyasıdır, sirrlə adı deyirik sirr, sirr yəni nə gizli. Gizli qalmalıdır. Bunun elə prinsipiallığı buradadır və bunun əhəmiyyəti buradadır. Gizli qaldığı zaman yəni problem çıxmaz. Bir də bunu deyim, Azər müəllim, sirr saxlamağı bacaran insanlar, ümumiyyətlə güclü insanlar olurlar. İnsana bir karizma gətirir sirr saxlamaq. Məsələn, bəzi insanlar ki, ağızlarında söz saxlaya bilmirlər, olan karizması olmur ki. Ya Azərbaycan dilində xarizma. Xarizması olmur ki, sən deyəncə, əşi, filan kəs ağzında söz tuta bilir, elə burada sözü dedin, qapıdan çıxdı, hamı bildi. O insanda xarizma olar. Amma bəzi insanlar var ki, deyərsən, yox, bunun yanında, o belə pis misal var, deyir, baş kəssin yanında qalar. Yəni, o qədər, yəni, bunlar söz saxlamağı bacarandılar, sir saxlamağı bacarandılar, bunlar... Möhkəm insanlardır. Bu insanlara deyilə karizmatik insanlar. Yəni, ən azından karizmatik insanların xarakterlərindən biri budur. İnsan onların yanında özlərini rahat hiss edir. Nə baş verirsə onların yanında. Bilirsən ki, bu möhkəm olaraq qalır. Bəzi insanların sözü deyə bilmirsən. Hətta deyəndə də başqa şəkildə deyirsən ki, bax, nə olar, babu, xaiş edirəm, bu aramızda qalsın. Bu aramızda qalsın. Yəni, bilinməsin, önəmlidir. Hə, arxain ol. Bir də görürsən, hansısa məclisdə deyildi. Ya getdi qardaşına, dedi. Var, elə adamlar var. Məsələn, mən bir nəfərdən özü bilirəm, bu kanala da baxmırlar. Məsələn, dostam, özü ilə dostam, yanında bir söz deyirəm, hətta bəzən deyirəm, məsələn, bu aramızda qalsın. Əminəm ki, qardaşına, ən azından qardaşına deyəcək. Çünki iki gündən sonra qardaş gəlir, onu mənə deyir. Yəni, bu cür insanlar varımızdır. Ona görə adam peşman olur bunlardan bəzən bir söz paylaşmağa, bir sir paylaşmağa, bir fikir paylaşmağa. Ehtiyatlı olaq da. Yəni, bir şey heç istəmirik, deyilsin, bilinsin, yayılsın. Ehtiyatlı olaq. Bəli. Bunu da mən önəmli olaraq görürəm. Bəli, çox gözəl. Təşəkkür edirik gözəl söhbətlərinizə görə. Biz həmişə olduğu kimi bugün də qısa bir fasiləmiz var. Əziz tamaşaçılar, Vilayət TV kanalının izləyiciləri qısa bir fasiləmiz var. Fasilədən sonra Mərifət Çeşməsi verilişi davam edəcək və hal-hazırda verilişimi canlı olaraq yayındadır. YouTube-da, Facebook-da bizi izləməyi unutmayın və suallarınızı da, əgər suallarınız məxsusən mövzumuzla bağlı olsa, daha çox sevinərik. Fasilədən sonra verilişimiz davam edəcək. Gözlərinizi bizdən ayırmayın. إني اتجهت إلى ريارك راجياً
Bəli, əziz tamaşaçılar, bir daha salamlayırıq Vilayət TV kanalının izləyicilərini və bizə yeni qoşulan, ekran qarşısında oturan yeni əziz tamaşaçılarımız da salamlayırıq. Verilişimiz canlı olaraq yayındadır. Suallarınızı səbirsizliklə gözləyirik və mövzumuz sirlər haqqındaydı. Əziz ustadımız, bir daha sizi salamlayırıq. Həzrəti Əli Əleyhissalamdan gözəl bir hədis var. Buyurur ki, gözəl kəlamlarının birində cəmi o xeyri dünya vəl axirə fikətman istir. Əgər dünya və axirət xeyrin, bərəkətin, səadətin istəyirsənsə, sir saxlamalısan. Bu hədisi necə izah edə bilərdiniz? Azər müəllim, baxın, axirət məsələsi bəllidir. Axirət məsələsi ona görədir ki, sən sir saxlamağı bacaran insansansa, başqalarının əmanətini qorumusan. Müminun surəsində müminlər üçün Allah təala neçə dənə xüsusiyyətdir. O xüsusiyyətlərdən biri əmanətdar olmalarıdır. Əmanətdar olmaq nədir? Yəni, əmanətdar olmaq sadəcə kimsə mənə bir malım verib, ya kimisə namusu mənim yanımda qalıb, mən ona qarşı əmin insan olum, əmanətdar olum, əmanətə xəyanət eləyim. Sadəcə bu deyil, bəli, bunlar da var. Onlardan biri, kiminsə sirri mənim yanımdadırsa, kiminsə bir hər hansı gizli nə isə mənim yanımdadırsa, onu qoruyub saxlamaqdır əmanətdar. Hədisdə var, əl-məcalusu bil-əmanə, əl-məcalusu bil-əmanə. Məclislər əmanətdir. Yəni, sən bir yerdə olmuşsan, 5 nəfərin arasında bir söhbət olub. Hamı da deyib, bu burada qalsın. Sən çıxıb bunu yaymışsan, çıxıb bunu, nə bilim, başqa bir altıncı adama demişsən. Günahdır bunlar. Yəni, sən əmanətə xəyanət eləmişsən və sənin də bu xoşbəxtliyin ola bilməz axirətdə. Axirətə getmək üçün gələk, sən savab qazanasın. Günahdan cənnətə getmək olmaz, axirətdə getmək olar, amma cənnətə getmək olmaz. Yəni, bu bir hədisin bir axirət tərəfi belədir. Dünya tərəfinə gələk. Dünya tərəfində də sən xoşbəxt insan olmaq istəyirsənsə, sir saxlamağı bacaran insan olasan. Əlbəttə, xoşbəxt olmaq üçün sadəcə sir saxlamaq kifayət eləmir. Yüzlərdən başqa gərək nemətlərə də sahib olasan. Aramlığın ola, sükunətin ola, ilahi zikri deməyi bacarasan, şükür eləməyi bacarasan, Allaha qul bəndə olmağı bacarasan, mehriban insan olmağı bacarasan, nemətlərdən zövq almağı bacarasan. Onlardan da bir imam əleyhissalam buyurur ki, cəmi dünya və axirət, dünya və axirətin xeyri sir saxlamaqdadır. Çünki sir saxlayan adam özün rahat hiss eləyir. İstəyir öz sirri, istəyir başqasının sirri. Öz sirri də desin, istəyirsə düşəcəksən. Bəli. Deyəsən, ilahə, mən dedim bunu.
dedim, çaşdı mıydım, bu ne iş idi dedim. Ya kiminsə yanında bir sir, gizli bir hərəkət eləsin ki, gələk heç kim bilmiyor. Eləyirsən, sonra deyirsən, bu ne iş idi mən elədim. Görəsən deməz, görəsən açmaz. Elə sosial şəbəkələrin özündə kimlərdənsə yazışırsınız, sonra düşürsünüz stresə ki, görəsən screenshot eləyib paylaşmaz, görəsən kiməsə sabah mənim üçün bunu şantaj eləməz, su istifadə eləməz. Eləmi özdə biraz nəfsə sahib qalırız, biraz özdə sahib qalırız, biraz şəhvət özə sahib qalırız, biraz ağzıza sahib çıxın ki, hər kəsin sözünü orada burada bunun sözünü ona deyirsən, sonra deyirsən, birdən görsən screenshot eləyər, şəkli çəkər, atar ona. Eləmiyiz, ağzınızı tutmağı bacarırız, nəfsinizi tutmağı bacarırız, şəhvətinizə sahib çıxmağı bacarırız. Ona görə imam buyurur, dünya və ahirətin xoşbəxtliyi. Yəni, sən sir deməklə sadəcə ağızdan bir söz deməkdir. Bir, hər hansısa bir gizliliyi kimisə yanında qoymaq, gizliliyi kimisə yanında bölüşmək. Bəli, qarşı tərəfin vəzifəsidir, vicdan cəhətindən, iman cəhətindən, şəxsiyyət cəhətindən sənin sirri saxlasın. Onun borcudur sənin sirri saxlasın, onun başqa variantı yoxdur. O gərək sənin sirri saxlasın, amma saxlamır da bəzən. Ona görə niyə deyirsən, niyə deyirsən, niyə yayırsan, niyə özü açıb qoyubsan ortaya, biraz özüzə sahib çıxın, nəfsüzə, şəxsiyyətüzə sahib çıxın. Çox gözəl usta, təşəkkür edirəm. Bəs onda biz bütün bu sözlərimizdən belə bir nəticə ala bilərik ki, sir saxlamaq insanın öz şəxsi sirlərinə aiddir və başqalarının buna söylədiyi sirlər haqqındadır ki, insan gərək saxlasın, eləmi? Amma elə bir yerlər varmı ki, insan orada sirli sirləri saxlamamalıdır, orada hökmən sirri faş eləməlidir, deyilməlidir? Baxın, məsələ faş eləmək məsələsi deyil. Məsələ faş eləmək, ümumiyyətlə, onunla mən biraz onu izah verim. Baxın, bəzi işlər var ki, sən bilirsən, tutaq ki, bu adam istəyir terror eləsin. Günahsız insanlar burada gedəcək. Bu sir deyil. Bunu sən mütləq lazım orqanlara bildirməlisən. Bu bir qatildir və istəyir qətil törətsin. Bunun qabağını almaq lazımdır. Yox, mən sənə sir dedim, istədim terror eləyəm, sənə bir dənə dedim, sən çox qələt elədin. Sən terror eləsən, cəmiyyətə zərər vurmaqsan, bu gerə deyilə. Bunları demirik, onun istisna yerlərini demirik, o artıq sir, o sir mövzusuna girmir. O artıq cəmiyyətin zərər məsələsidir. O artıq bəlkə kütləyə zərər deyə bilər. Ya kimisə ailəsinə, bir nəfər istəyir durub gedib kimisə ailəsindən kimisə öldürsün, ya kiməsə zərər vursun, ya istəyir oğurluq eləsin. Deyirəm, eləmə deyir, yo, gedib eləyəcəm, sən də istəyirmə demə. O gerək qabağa alına, lazım olsa o ev sahibinə gəlir, bildirilə. Sən gedib camaqda zərər vurasan. Yəni, bu hallar sir saxlamaq bir dəyərdir, bu mövzuya aid deyil. Sir saxlamaq şəxsin öz şəxsi sirrinə söhbət edir. Yəni, sən bir insanın şəxsi bir sirri var, özünə aiddir, zərəri də özünə aiddir, faydası da özünə aiddir. Və sən nə istəyir, bu bilinməsin, deyilməsin. Bu kimi mövzulardır. Ya sən öz sirrin var. Bəzən, Azər müəllim, biz özümüz öz sirrimizi niyə deyirik? Mən bunu biraz izah verim də. Yəni, ola bilər tamaşası deyir, axı, bəzən saxlaya bilmirik. Hə, elə problem burdadır da. Bəzən saxlaya bilmirik. Yəni, ağır gəlir bizə. Öz sirrimizdir. İstəyir müsbət sirrimiz olsun, istəyir mənfi. İstəyirik kiməsə deyək. Niyə? Çünki özümüzlə dost olmağa hələ bacarmamışıq. Bilmirik ki, özümüz özümüz üçün ən yaxın dostluq, ən yaxşı dostluq. Yəni, biz eləyə bilərik. Sirrimizi özümüzdə saxlayaq da. Və bundan ən önəmlisi, bizim yaradanımız var, xaliqimiz var, Allahımız var. Başı qoy səcdəyə, səcdədə Allah üçündür. Bəli. Başı qaldır səcdədən, tutucuya üzvü Allah üçündür. Çox gözəl, usta, təşəkkür edirik. Belə bir şübhə yarana bilər zeyinlərdə. Məsələn, biz verilişin əvvəlində də əleyhissalamdan gözəl bir hədis oxuduq, buyuruq ki, Əl-Həzər, Əl-Həzər, fəvəllahi ləqəd sətər. Qorxun, qorxun, and olsun Allaha, Allah sizin bütün günahlarınızı neyniyib, üstünü örtüb. Ya Allahın sifətlərindən biri səttarəl uyubdur, eyibləri gizlədəndir. Və ya siz verilişin əvvəlində gözəl bir hədis oxudunuz ki, ilahi sünnələrdən də Allahın sünnəsindən biri budur ki, günahları neynəsin, gizləsin, şey eləməsin, açmasın sirləri.
Amma qiyamət gününə gələndə yevmetu bilə sərair olacaq. Bəli. Bu barədə biz. Qiyamət günü artıq bir gizlilik yoxdur. Əlbəttə qiyamət günü özündə də biz elə qiyamətə gedən yoldan aşağı. O sirlərdə məqsəd şəxsi sirlərdir, yoxsa necədir? Nə? Qiyamət gününə gedən yolda belə yəni bu hal-hazırki dünyada var ki, insan, bax, biz bu qədər günah eləyirik, Allah Taala açmır. Əksər hallarda Allaha qarşı çıxmışıq da günah eləmişik. Amma Allah əksər hallarda da, deyərdim bəlkə də elə bütün hallarda, biz özümüz səhv eləməyincə, bir yerdən çıxmayınca, normalda Allah Taala saxlayır sirləri. Hətta bəzən rəvayətdə var ki, mələklərə belə Allah Taala demir. Mələklərdən belə bəzən möminlərin günahını Allah Taala saxlayır. Onlar belə bilməsin, ya onlara belə unutdurur. Yəni bu Allahın insana verdiyi, insana qoyduğu hörmətdir. Qiyamət günü isə deyir ki, ya umətu belə sərayir, o gün sirlər açılır. Yəni o gün artıq sən məhkəmə qabağındasan. Bu demək də deyil, sən o qiyamət günü hamı öz başının hayında olacaq. Belə deyil, məsələn, Allah deyəcək, bax, onun bu filan kəsdir, görürüz bu nə qədər günah eləyib, ay cəmat buna nə biləm, yuh deyim, buna ura deyim. Yox, belə məsələ bu demir ki, bu deyir ki, yəni, hər kəs öz başının hayındadır, qiyamət günü hər kəs öz hayında olacaq da. Yəni, mənim sirrim açılacaq, mənim növbəmdir, sizin sirriniz açılacaq, hər kəs öz dəftərinə hayında baxacaq, öz kağızına baxacaq, öz hara gedəcək haqqında düşünəcək. Əlbəttə Allah mehriban Allahdır inşallah. Günahları bağışlayan Allahdır, mərhəmətli Allahdır, sevgi dolu Allahdır. Allah Taala çox-çox bizim düşündüyümüzdən çox-çox mehribandır, çox-çox bağışlayandır. Amma hər halda cavab verməliyik də. Məxsusən bəzi əməllər ki, kimlərisə incitmişik, kimlərisə haqqın yemişik. O qiyamət gündə gizlincə haqq yemişəm, kimisə malından götürmüşəm, kimisə haqqına girmişəm, o açılacaq da, ona görə ya orada görə halallıq alam adamdan. Ona görə deyilə, bu dünyada halallıq alır. Çətin dünyadır, qiyamət günü ağır bir yerdir, ağır dünyadır. Orada təbii ki, insan istirab içində olur, pərişan olur, məxsusən günah əhli olur səcər insan. Bəli, orada belə bir yerdir. Azərim əli, qoy biraz bu yenə sir mövzusunda bir-iki nöqtə var, onu da deyim. Belə bir sual ortaya qoydum ki, nəyə görə biz sirrimizi deyirik? Dedim bəzən ona görə ki, ağırlıq hiss eləyirik. Yəni, psixoloji cəhətdən özümüzdən yaxın dost deyilik, Allahla da ünsiyyət tuta bilmirik. Gedirik, kimisə tapırıq, məsələn, dost adı ilə. Ya bəzən bəzi insanlar o qədər yüngüldür bu sir saxlama məsələsində. Bir adam elə avtobusda da tanış olubsa, elə başlayır bütün sirlərini orada ona deyir. Yəni, bu qədər öz üzərində işləmir. Amma hər halda normal insanlar demir, amma ən yaxınına görsən bəzən deyir. Deyirəm, ən yaxın özün ol. Məxsusən bəzi sirlərində. Ən yaxın özün ol. O ağırlıq dostu olsun özündən. O ağırlığın da olmayacaq. Çünki özün özündən dostluğun var. Özün özünə deyəcəksən. Bəzən insanlar nədə yanılır, Azər müəllim? Məsələn, sirri deyir, soruşsun ki, sən bu sirri niyə deyirsən? Niyə dedin? Yəni, öz-özündən sual da soruşsa. Cavab bu olacaq ki, əslində mən məsləhət almaq üçün dedim. Sirrimi ona görə dedim ki, görün bəlkə onda zehinə bir şey gəlirsə desin mənə. Sirrimi ona görə dedim ki, məsələn, görün mənə nə dəstək ola bilər. Amma əslində sən eləyə bilərdin bu sirri gedib bir səni tanımayan da şəxsi olaraq tanımayan bir mütəxəssis psixoloqa ya bir ruhaniyyə ki, yəni bir dostluq, bir tanışlıq yoxdur. Bir müraciət eləyən kimi müraciət eləyib, deyərdin və ondan məsləhət ala bilərdin. Sən belə bir adama demirsən ki, sənin bütün hər nəyi bilir, yəni sabah səndən su istifadə eləyə bilər. Yanlış ordadır. Yəni bəzən biz elə bilirik, məsləhət alırıq. Məsləhət alıram da ona görə. Bu bizim üçün bəzən böyük zərər ola bilir. Bəzən də sirrimizi ona görə deyirik ki, yəni psixoloji cəhətdən bunların açıqlaması. Deyirik, bəlkə mən dedim, elə təyid elədi, məni təsdiqlədi. Deyəcək ki, yox, yaxşı eləmsən.
Mən də ona deyəcəm düzdür, sirdə heç kimə demə. Amma o qayıdıb desə ki, eyb yox, yaxşı eləmsən, neynək? Mən təsdiqləndiyim üçün biraz rahatlanacam. Onun üçün gedim qoy dostuma deyim, qoy mənə təsdiqləsin, amma sirdi yox. Bir şey əgər sirdirsə, təsdiqlənmək ucbatından ki, bir neçə dəqiqə mənə qoy təyid eləsin, işimi təsdiq eləsin, bunun ucbatından demiyoruz. Ya məsələn, bir ləzzət var onun içində, bir sirdi, amma bir həzz var onun içində, bir ləzzət var. Deyirəm, qoy dostuma deyim, o da desin, doğrudan belə bir iş gördün, içində bir həzz var, bir ləzzət var. O həzzi bir dəfə də yaşayım deyə, ən yaxınıma deyirəm, amma bilmirəm ki, sabah bu söhbətin ağzı açılsa, bu bir sirr faş olsa, mənim abırım gedəcək, nə ləzzət qalacaq, başdan ayağa dərd Bəzən olacaq. Bəzən ustad, dosta insan sirrin demək məsləhət ünvanında da ola bilər. Məsələn, bir insan, məsələn, xəstədir ya, həkimə ki, müraciət edir, həkimə o sirrin deyə bilərmi dostunun vasitəsilə və ya da psixologa, məsələn? Əslində o sirr deyil, bir xəstəlik sirr deyil ki, biz ona sirr kim baxmırıq ki. Yəni, məsələn, mən getdim, bir xəstəliyim var. Xəstəliyim var da. O sadəcə kompleksdir, o sirr deyil. Məsələn, bəzi insanların bir xəstəliyi var, deyir, deməyi ayıbdır. Kompleksdir. Yəni, sən yəni, özündən utanırsan, ya öz bədənindən utanırsan, ya öz... Yox, bu bir şey deyil. Bəli, qəbul edirəm, bəzi məsələlər ictimai cəhətdən ola bilər. İndi biraz o, bəzi ona adlar qoyula bilər, bəzi xəstəliklər ola bilər, münasib qələmə gəlməyə. O sirr ünvanı altına girə bilir. Onu qəbul eləyir. Amma normalda görürsən, bəzi insanlar böyrəyində daş dolanda deyir, heç kim bilməsin, heç kim bilməsin. Elə məsələn, nə problem var? Yəni, bunu belə elə ayıb kimi bilirlər. Komplekslərdir, bunlardan qurtarmaq lazımdır. Çox gözəl və güvənilir ən özəl xüsusiyyətlərdən biridir. Biz verilişlərimizin birində söhbət etmişdik bu güvənc hissiyyatı haqqında, sifət haqqında. Əgər bir insan həqiqətən də cəmiyyət arasında sirli saxlayarsa, o artıq cəmiyyət toplum arasında bir şəxsiyyətə çevrilir, bir hörmətli insana, inanılası, əmin insana çevrilir. Məsələn, hamı onu bir barmağla, əllə görsədir ki, bəli, bu kətun adamdır. Siz saxlayan Baxın, adamdır. İslam peyğəmbərinin ən məşhur ləqəblərindən biri Əmin idi də, Muhammed-i Əmin. Hətta İslam peyğəmbəri hələ peyğəmbər olmamışdı. Cəmiyyət içərisində bu Əmin ləqəbin qazanmışdı, əmanətdar ləqəbin qazanmışdı. Bu Əmin ləqəbin peyğəmbər sadəcə cəmaat bunun yanında malın qoyur, onun malına gözün ucu ilə baxmır, ya o insanların namusuna peyğəmbər heç vaxt pis gözdən baxmır. Sadəcə buna görə demirdilər ki, peyğəmbər Əmin. Peyğəmbərin yanında ən sirri sözlərin belə gəlirdilər, deyirdilər. Peyğəmbər onu qoruyub saxlayırdı. Əmanətdar insandır da peyğəmbər. İnsanların yəni malına da, canına da, sözünə də qarşı həssas idi. Həssas davranırdı və onu qoruyurdu. Əmin, əmin olmaq çox önəmli bir məsələdir. Yəni gedirik biz bəzən də ətrafımızda insanlar var, Azər müəllim, təcrübələrə baxın. O insanlar ki, yanlarında deyirik söz və bilirik, saxlayırlar, o qədər arxayın. Mən elə insanlar görmüşəm, mənfi tərəfini deyirəm, müsbətində inşallah deyirəm. Baxırsan, yəni yaşı, özünə görə yaşı var. Özünə görə çox ağır elmi var, ağır, ağır, yəni. Əməli başda elm sahibidir. Demişəm ki, da bu sir saxlayandır da, yəni hələ öz təcrübəmi deyirəm. Yəni bunun yanında məsələn hər hansısa bir fikri demək olar. Fikir elə bəzən elmi bir fikir, bəzən bir hər hansısa bir məsələn məsləhət üzündən bir söz. Bir də görsən ki, onun rahatlıqla gedib başqa birinə deyib. İnsan orada əziz tamaşaçılar, bax orada şok yaşayır. Orada deyir ki, ilahi Nə önəmlidir sirr saxlamaq, nə önəmlidir sirri tutub qoruyub saxlamaq. Yəni, özün öz sirrə sahib olasan, özün öz sirri başqasına deyib onun əsiri olmayasan. Amma mən görmüşəm, hətta bəzən gənc uşaqlar, gənc, cavan oğlan, gənc. Yəni, baxsın, bəlkə yəni, elə bir yaxşı da yoxdur, bir elmi də yoxdur, amma o qədər möhkəmdir. O qədər möhkəmdir sirr saxlamaqda. Elə olmaq lazımdır, möhkəm. Bu məsələlərin yəni yaşdan əlaqəsi o qədər də deyil, elmlə də o qədər əlaqəsi
olmur. Xarakter söhbətidir. Xarakter, bəzi insanlar başqasının sirrini saxlayandılar. Düşmən belə olsa onu qoruyub saxlayandılar. Bəzi insanlar bunu bacarmır. Amma sən çünki bilmirsən ətrafındakı insanlar necədir, sən gərək ehtiyatı görəsən, heç kimə sirri deməyəsən. İcazə versən, bir dənə sual oxuyardım. Əziz tamaşaçı soruşur ki, mövzumuzla bağlı bu zamanədə sirri kimsəyə demək çox çətindir. Məsələn, sirri deyilir, qarşı tərəf bir müddət saxlayır, görürsən bir az aralarında incilik olur. O zaman həmən sirri başlayır yaymağa. Belə ki, biz sirrimizi onda heç kəsə deməməliyik. Deməməliyik də. Niyə deyirik ki? Biz sirrimizi heç kimə deməməliyik. Niyə sirrimizi deyək axı? Sən bir şey ki, sən özəlündür, sənə aiddir. Sənə aiddirsə, niyə deyirsən? Bəli, deyirəm, dərəcə söhbəti var da. Mən dərin sirrlərdən söhbət açıram. Bəzi sirrlər elə də dərin deyil. Yəni, bilinsə də çox önəmi yoxdur. Sən istəyirsən, bilinməsin. Amma bilinsə də müəyyən bir, belə ciddi bir hadisə baş verməyəcək. Ola bilər, məsələn, kiçik bir narahat olub keçəsən. O eybi yox, onun desində problem deyil. Bu dərin sirrləri bu demə, dərin sirrləri öz dərinində saxla. O hədisdə çoxuduğa əvvəl İmam Əli buyurur, Sədrul Aqili Sənduqı sirri. Sənduq kəlməsindən istifadə edir İmam Əli. Ağıllı insanın sinəsi onun sir sandığıdır. Sandığa insan dəyərli şeylərin qoyur. Qədimdə sandıqlar olur deyə. Görürsən, nənələrimizin sandıqları olurdu. Nə bilim, ən bahalı cehizləri, ya bir şey ki, istəyirdilər elə toxunulmaz. Toxunulmaz qalsın, qoyardılar, ağzını bağlayardılar, ağzına bir dənə, böyük bir dənə qıfıl da vurardılar, üstünə bir 5 dənə də döşəyə atardılar, yəni o sandıq toxunulmaz olardı. O cür olmalıdır. Bəzən sirlərə qarşı gələk o həssaslığımız olsun. Öz sirrimizə də başqasının sirrinə də. Birinci özümüzdən də başlayaq. Başqasının sirrinə də qarşı daha çox həssas olaq o öz yerində. Yəni, özümüzdən də başlayaq da. Biz bəzən başqasının sirrini saxlayırıq, o öz sirrimizi saxlaya bilmirik. Özümüzə də hörmət edək, özümüzün də sirrimizə sahib çıxaq. Bəli. Çox gecəm, buyurun. Sualımız yoxdursa, mən davam edəyim. Azər Məli, bu neçə dəqiqədə ki, bilməm, belə biləm, 5-6 dəqiqə vaxtımız var. Söhbətimiz ümumi sirrin prinsipial əhəmiyyətindən getdisə, baxın, biz gərək ilk öncə həyatda bir sıra qarşımıza məqsədlər qoyaq. Və ətrafımızda da o qoyduğumuz məqsədlərdən biri kimlər olmalıdır. Bu da bizim məqsədlərimizdən biri olsun. Məsələn, biz deyəndə qarşıya məqsəd qoy, elə bilirsiniz ki, qarşıya məqsəd qoy, məsələn, mən prokuror olacam, mühəndis olacam, yoxsa nə bilim, futbolist olacam, kompüterist olacam, ya hər hansısa bir şirkət sahibi olacam. Məqsəd sadəcə bu deyil. Bu da var içində, həyatın məqsədi, məsələn, ailə necə bir ailə olsun, ailə təşkil edirsən, hansı formada olsun, yaşayış coğrafiyon, yerin və bunların iş fəaliyyəti və bunların da biri ətrafındakı insanlar. Ətrafındakı insanlar sənin əmniyyətini təmin edən insanlardır. Yəni, ətrafında nə qədər düzgün insanlar olsa, sən amandasan, sən əmniyyətdəsən. Yəni, çünki sən istəsün də, istəməsün də, sənin bəzən həyatından bəzi şeylər sızacaq kənara. Məsələn, evə gəl-ged eləyən adamın qabağını ala bilməyəcəksən ki, evə qonaq gəlir-gedir və ən yaxın ailə üzvlərindən biri kimidir, ən yaxın dostlarından da. O istəsün də, istəməsün də, sənin evində gəlib bəzi şeyləri görəcək, biləcək. Məsələn, acılığından da xəbər olacaq, toxluğundan da. Bəzən borcun olacaq, xəbər olacaq, bəzən çoxun olacaq, imkanın çox olacaq, biləcək. Baxın, məsələ burdadır. Sən həyatındakı məqsədlərindən biri ətrafındakı insanları düzgün seçməkdir. Ətrafındakı insanları düzgün analiz eləmək və kimlər mənə daha yaxın olsun və kimlər məndən uzaq olsun, bunu düzgün qərarını verməkdə. Belə olduq zaman
biraz bu məsələdə, sir məsələsində daha rahat olacaqsan. Deyəcəm ki, məsələn tutaq ki, Azər müəllimdir də mənim evimə gedib gələn. Mən bundan amandayam, bu mənim hətta eybim də olsa, aşkar da olsa eybim, gedər eybimi örtər, deyər ki, yox, mən evinə gedib gələyən adamım, siz bilmirsiniz. Bu belə deyil, elədir, düzəldər. Hətta üstünü örtər, yəni açılan eybində üstünü örtər. O seçim çox önəmlidir. Kimləri həyatınızda icazə vermişsə həyatınıza yaxınlaşsın. Məsələn, İslam peyğəmbəri buyurur, Səlmanu minnə əhləl beyt. Hə. Salman ki, yəni genetik olaraq peyğəmbərin nəslindən idi, nə bir qan olaraq bir məsələn bir qan bağlılığı var idi. Necə millət olaraq da o ərəb idi o. Peyğəmbər Salman Farsi idi. Amma məsələ bu idi ki, o qədər bu dostluq baş vermişdi, o qədər Salman o etibarı qazanmışdı, o hörməti qazanmışdı Peyğəmbərin yanında. Peyğəmbər deyir, yalnız, hətta bir hədis var, deyir, mən Salmana dediyimi başqasına deyə bilmirəm. Mən istəmirəm, ad çəkən başqa səhabələrdən Peyğəmbər bəzən ad çəkirdi. Salmana dediyimi deyə bilmək. Hətta Əbazər ki, o qədər hörməti var Əbazərin, Həzrət Əbazərin Peyğəmbərin yanında. Amma Peyğəmbər bəzi məsələlərin də Salmana deyirdi. Bilirsiniz nə deyil? Yəni, burada o demək deyil, Abu Zər sir saxlaya bilmirdi. Yox, bu başqa mövzudur. Burada yəni, bəzi sirləri Salman həzm eləyə bilirdi. Ağır idi, bəzi qeyb aləminə aid bəzi məsələlər var idi. Bu çox önəmlidir. Sənin ətrafındakı insanlar, bəli, Əbu Zərin də öz şəxsiyyəti, öz hörməti, o tamam başqa Peyğəmbərin bir qoruyucusu idi, Peyğəmbərin bir köməkçisi idi və sona qədər də bu yolda çox vəfalı qaldı və Əbu Zər haqqında var ki, çox sadiq olub, çox sadiq olub. Amma istəyirəm deyəm, Peyğəmbər Salman üçün deyir o sözü, Salmanu minna əhləl bəyt, Salman üçün deyir o sözü, Salman biz Əhl-i Beytdəndir. Çox gözəl usta, təşəkkür edirəm. Allah elimizə, ömrünüzə bərəkət versin. Həqiqətən də bugünkü yəni gündəmdə olan çox aktual bir mövzunu biz bugün elədik. Təəssüf olsun ki, verdiyimiz artıq başa çatdı. Bəli, əziz tamaşaçılar, Mərifət Çeşməsi verilişinin sonuna gəlib çatdıq. Hər birinizə uzun ömür, can sağlığı arzu edirik. Gələn verilişdə inşallah görüşmək ümidi ilə. Sağ olun, sağlam qalın.